44 gün davam edən vətən müharibəsi təxminən 30 illik işğala son qoyulması və ərazi bütövlüyümüzün bərpası ilə nəticələndi. Ötən ilin bu günü müharibənin 16-cı gününü yaşayırdıq. Bütün istiqamətlərdə dayanmadan irəliyən ordumuz düşməndən götürdüyü qənimətləri elə onların özünə qarşı istifadə edirdi. Həmin gün baş verənlər haqqında daha ətraflı Xəyal Əziz danışacaq. Pray for Gəncə. Bütün sosial şəbəkələrdə bu hashtag ilə paylaşımlar edilir. Bütün dünya Gəncədən danışır. Baş verənləri yerində və gözlərimizlə görmək lazım idi. İndi gördüklərimiz dəhşətlidir. Həqiqətən də təəssüf edirik ki, mülki insanlar həyatlarını itirib və xəsarət alıblar. Mən həyatını itirənlərin ailələrinə və yaxınlarına başsağlığı verirəm. İtirdiyimiz qurbanların qisasını ordumuz müharibə meydanında alır. İntensiv döyüşlərdə iştirak edən qoşunlar üçün səyyar təminat məntəqələri yaradılır. Bugündən Azərbaycanda digər təhlükəli düşmən olan COVID əleyhinə vaksinasiyaya başlanılır. Ali Baş Komandan Haber Global'a müsahibə verir. Bu müsahibə dünya ictimaiyyətinə növbəti mesajdır. Ermənilərin uzun illər uydurduğu kendi orduları haqqında yenilməz ordu əfsanəsi yoxdur. Biz göstərdik kim kimdir.